Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Masazır qəsəbəsində 569 nömrəli marşrutun yolundayıq, Hakim Abbasov küçəsində. Sizə münasib qiymətli 2 otaqlı həyət evi təqdim edəcəm. Həyət evi gördüyünüz kimi yerdən 6-7 daş kürsülüdür. Belə balaca həyəti var, təmir təzə başa çatıb tamamlanma işləridir. Gördüyünüz mal materialı hamısı çıxacaq. Bu hissədə kombi üçün yer nəzərdə tutulub, qaz xətti çəkilib. Həyətin döşəməsi tam etlənib düz axıra qədər. Evin bu hissədən ümumi üzü görünüşünü görürsüz. Təmiri gözəldir. Evin zirzəmisi də tam quru vəziyyətdədir. Tam düz başına tikilmiş bir evdir. Qiymət videonun sonunda deyilər, sonra izləməyi tövsiyə edərdim. Həyətin su xətti sayğacı üçün yer qoyulub. Evin qaz sayğacı, işıq sayğacı qoyulub. Suyun sayğacı birbaşa alıcının adına qoyulub veriləcək. İstəyirəm həyəti bu hissədən bir daha göstərim sizlərə. Belə balaca həyəti var. Bu çöldə maşın saxlama imkanı var. Döşəmə laminatdır. Dəhlizdə hal-hazırda. Bizdə bu tərəfdə qonaq otağımız var. Qonaq otağını göstərirəm. Tam təmirdir. Təmir də göz qabağında səliqəli təmirləndi. Twist endirə kimi var. Tam keyfiyyətinə şükürlü. Kombi xətləri çəkilib, tam hazırdır. Və burada da hamam otağımız var. Tam təmirdir gördüyünüz kimi. Və bizim burada bu evə aid birinci yataq otağıdır. Belə bir yataq otağımız var. Bu yataq otağını bu hissədən ümumi görünüşünü göstərəcəm. O hissədə ayrıca çıxıntısı var, lazım olsa ora bir divar şkafı yığmaq mümkündür. Bağlı pəncərəsi yoxdur. Yəni bu evin öz hasarıdır. Havada gəlir, işıq da düşür. Qonaq otağına baxdıq, hamam otağına baxdıq və yataq otağına baxdıq. Sonuncu sizə göstərəcəyim yer bu həyət evinin mətbəx hissəsidir. Mətbəxi də əla bir tam təmirdir. Belə bir ümumi həcmi var. Ümumi hesabla hardasa 9-10 kvadrata yaxın bir mətbəxdir. Qaz xətti çəkilib mətbəxə kimi verilir. Bir də təşəkkür edeyim ki, Masazır qəsəbəsində 569 nömrə marşrutun yolundadır, hündürdədir. Qiymətimiz, start qiymətimiz 33.000 manatdır. Real alacağı yerində baxandan sonra indirim olacaq və nağd satılır. İnstagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, satışa çıxacaq bina və həyət evlərlə bağlı olan video görüntülər ilk olaraq siz izləyicilərim görə bilərsiniz.